İnşallah dua eləyəcəm, səhər-səhərdir. An verəcəm Həzrəti Əbəlfəz ağanın hörmətinə. Allah Taala heç vaxtı Həzrəti Əbəlfəz ağadan keçməz. Siz də mən dua eləyəcəm, siz də əl üzü belə üzü qibla tərəfə dayanın. Amin deyin. Allah özü də deyib ki, Quranda deyib ki, siz dua edin ki, mən sizin dualarınızı eşidirəm, dualarınızı qəbul edim. Allaha an verirəm Həzrət Əbəlfəz ağanın ehtiramına, hörmətinə. Xəstələr var ki, ağırdır vəziyyətləri, yorğan döşəkdə xəstələr yatır, xəstəlikə yoluxanlar var, komadan ayrılmayan xəstələr var. Allaha an verirəm, hacətlər qapısı Həzrət Əbəlfəz ağanın ehtiramına onlara tezliklə acil şəfa versin. Allaha an verirəm Həzrət Əbəlfəz ağanın hörmətinə. Səhər-səhər dururlar, işdən zəng edirlər. Allah o işdə ki, onu ruhusun, bərəkətin bol elə. Səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına. Mərdimazardan, böhtandan, şərdən, pis insanlardan uzaq elə. Səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına. Çətində olanlar var. O çətində olanların işlərini hasan elə. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə. Borcu olanlar var. Deyir, borcumu necə qaytarım? An verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına, hörmətinə. Tez zamanda borcun qaytarsın, day borc eləməsin. An verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına. Neçə illərlə evsiz olanlar var, kirayə qalırlar. İlahi, onlara gözəl ev qismət elə ki, o evdəki Quran səsi gəlsin. Səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına. Dustaqlar var. Allah o dustaqların ailələrinə, körpə uşaqlarına bağışla. Tez zamanda qapılarını açıq elə. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına. Xaricdə olanlarımız var, qərbdə yaşayanlarımız var. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə, onları pənahında saxla. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına, bütün sülcülərimizi özün pənahında saxla. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə, subaylarımıza gözəl toy qismət elə ki, o toy ki, Allah toyu olsun, Allah qanunları olsun. Səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına, bizi təqvalılardan qərar ver. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə, bizim ölümümüzü hasan elə. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına, bizim günahlarımızı bağışla. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə, bütün hamıya kömək elə. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə, əməliyyata girənlər əməliyyatdan sağ-salamat çıxsın. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın ehtiramına, imtahan verənlər imtahandan əla qiymət alsın. İlahi, səni an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə, bizim bütün dualarımızı qəbul elə. Amin.